Bəxtiyar Hacıyevin məhkəmə proseslərini təmsilçisi olduğu Müdafiə Xəyyəti İnsan Hakları Təşkilatı monitoring etməkdədir. Bugün Bakı Cinayətlər Məhkəməsində növbəti proses baş tutdu. Mən zala daxil olduqda əslində Bəxtiyarın son dərəcə əsəbi və gərgin olduğunun şahidi oldum. Hələ proses başlamamışdı. Bəlli oldu ki, Bəxtiyar Hacıyev bir saylı Bakı İstintaq Təcridxanasından məhkəməyə gətirilərkən orada təsdiqxananın rəis müavini tərəfindən zorakılığa məruz qalıb və üzərindəki olan yazılı qeydlər, məhkəmədə irəli sürəcək vəsadətlər, müraciətlər və s. müsadirə olunubdur. Bu, şübhəsiz ki, müdafiə hüququnun kobud surətdə pozulmasıdır. Və ondan bir gün qabaq Bəxtiyar Hacıyevin qardaşı Vüqar Hacıyev sosial şəbəkələrdə belə bir post paylaşmışdı Bəxtiyara istinadən ki, medianı və demək, azad belə resursları məhkəməyə cəlb dəvət edir ki, çox ciddi mətləblərə, məsələlərə toxunacaq. Görünür, bundan hökumət xüsusilə də penitensiar xidmət narahat olmağa başlayıb, Bəxtiyarı yenə də müayinə ediblər. Baxmayaraq ki, daha əvvəlki dövrlərdə də belə bir hallar olmuşdu, amma son məhkəmə proseslərində belə ilk idi ki, Bəxtiyarın vəsadətlərini, yazılarını müsaadə edirdilər. Və bugün mümkünsə bir sual... Buyurun. Yəni, sadəcə olaraq mənə maraqlı gəldi. Biz bilirik ki, yəni mən biraz əvvəl deyirdik, məsəl üçün Mark Libi Qubad İbadoğlu ilə görüşüb. Mən bilirəm ki, Bəxtiyar Hacıyevin məhkəmələrinə maraq vardır. Ya xarici müşahidəçilər gəlir, səfirlik nümayəndələri gəlir. Sizcə bununla bağlı ola bilərmi? Ola bilər. Yəni bu neçə aylardır ki, təkcə Bəxtiyar Hacıyevin yox, eyni zamanda digər siyasi məhbuslarımızdan məhbusların məhkəmə proseslərində ABŞ-ın və Qərbi Avropa ölkələrinin diplomatik missiya nümayəndələri iştirak edirlər. Mən bundan daha çox Bəxtiyarın qardaşının qeyd elədiyim postu ilə əlaqələndirirəm ki, həmin o postda qeyd olunur. Bəxtiyar Hacıyev medianı dəvət edir və son dərəcə ciddi deməli, mövzularla bağlı, mövqələrlə bağlı. Görünür, bunlara da göstəriş veriblər ki, bəs üzərində nə kimi sənədlər varsa hamısını müsadirə edin. Və bundan başqa, bugün icra məmuru, hansı ki, dırnaq arası zərə çəkmiş şəxs qismində tanınır, onun ifadəsinin davamı olmalı idi Sevinç xanım. Bildirildiyinə görə xəbərsiz olub, daha doğrusu yadından çıxıbdır Orxan Abdullayev adlı şəxs. Üzə duran bir şəxsdir, yeri gəlmişkən Bəxtiyar Hacıyevin üzündə istintaqda durubdur ki, güya o Ülviyə Aloğlu adlı deməli, vətəndaşla məhkəmə prosesi zamanı çəkişəndə eyni zamanda bu icra məmuruna da xəsarət yetirib, güya və Osman Qızı TV auditoriyası bu barədə bilir. Və bugün yenə də Ülviyə Aloğlu digər zərər çəkmiş şəxs qismində tanınan deməli, orada iştirak edirdi. Bəxtiyara qarşı təhqiramiz ifadələr işlədildi. Bəxtiyarın şəxsiyyətini alçaldan ifadələr işlətdi. Və şübhəsiz ki, Bəxtiyar hər dəfə çıxışa başlayanda hakimlər, daha doğrusu elə heyətə rəhbərliyə eləyən Əli, soyadını bilmirəm, Bəxtiyarın sözünü kəsir və imkan vermir Bəxtiyar fikirlərini ifadə eləsin. Və belə bir cümlə işlətdi hakimə ki, Əli müəllim, siz övladlarınızdan birini göndərin 17 dəqiqəlik mənim yanımda təzidxanada qalsın. Görün, bu hansı hisslər sizə aşılayacaq? 17 aydır ki, mən şərlənmişəm və heç bir əsas yox, qanunu bir motiv yox, məni siz mühakimə edirsiniz. Və burada əsas əsəbi, belə deyək ki, hissə nədən ibarət oldu? Bəxtiyar və onun müdafiəçiləri tələb edirlər ki, mən bugün nəyin əsasında həbs olunmuşam? İlkin olaraq, xuliqanlıq güya Yasama rayon məhkəməsində Ülviyə Aloğluya hücum eləmişəm və s. Ortada görüntülər var və bu maddi sübutdur. Buyurun o görüntülərə bircə hüquqi qiymət baxaq, hüquqi qiymət verin ki, mən orada ümumiyyətlə kiməsə qarşı zorakılıq etmişəmmi, ya Ülviyə Aloviyaya qarşı, digərinə qarşı hər hansı bir xəsarətim olub. Hər tərəf məhkəmədə təbii ki, kamera nəzarəti altındadır. Və hakim nədənsə belə qərara gəlibdir ki, növbəti mərhələyə bunu saxlasın və Bəxtiyarın dövlət ittihamçısı prokurora, deməli, Eldar Həmzəyev, yer gəlmişkən o prokuror bu anonsu verilən sanksiya siyasında var. Təbii, siz bu barədə məlumatlısınız. Deməli, Konqresdə müzakirə olunacaq da anonsu verilmiş sanksiya siyasında Eldar Həmzəyevin adı keçir.
Bəxtiyara qarşı bu gün dövlət ittihamını müdafiə edən şəxsdir. Bildirdi ki, ən böyük qanunsuzluğu edən elə sizin baş prokurorunuz Kamran Əliyevdir ki, məni 16 ay ərzində tam qanunsuz surətdə burada təqsirləndirilən şəxs qismində yox, siyasi girov kimi saxlayıb və Bəxtiyar deməli kukla teatrına bənzətdi hazırki məhkəmə prosesini. Həqiqətən də haqlıdır. Yəni bundan qabaq da Rail Abbasovun məhkəmə prosesi olmuşdu, yeri gəlmişkən. Rail Abbasov da Bəxtiyarın yaxın dostudur, Bəxtiyara görə mühakimə olunan şəxsdir. O da kukla teatrına tamaşaya bənzədir. İndi Çeviz xanım, məhkəmə prosesində bu söz deyiləndə bir baxardınız hakimlər və dövlət ittihamçısı necə etiraz edirlər. Güya həqiqətən də bunlarda çox ciddi bir belə deyək ki, hüquq düşüncəsi, sərbəstliyi filan. Yəni axtarsaq Kenguru məhkəməsidir də, yəni bu tarixdən bizə bəllidir onun mahiyyəti. Sıçrayırlar hüququn üzərinə, qanunun üzərinə sıçrayırlar. İndi maraqlanan şəxslər təbii ki, resurslara baxıb öyrənə bilər Kenguru məhkəməsi nədir. Yəni söhbət bundadır ki, 300-ə yaxın siyasi məhbusdan biridir və Bəxtiyar bu gün xüsusi repressiv münasibətə layiqdir. Yekun olaraq bu hissədə bir cümlə deyim. Siz adamı həbs edirsiniz, qanunsuz surətdə mühakimə edirsiniz, olmazın mənəvi terrora məruz qoyursunuz bu aylar ərzində, cəmiyyətin qarşısında, eyni zamanda onu müdafiə edən dairələrin qarşısında diskreditasiyaya məruz qoymaq istəyirsiniz. Bütün bunlar yetmir. İndi adam özünü müdafiə eləmək üçün vəsadətlərlə və yazılı qeydlərlə fərqlənmək istəyirlər. Bunu da müsadə edirsiniz. Şübhəsiz ki, bu repressiyanın artıq pikidir. Rüfət bəy, mən dünən aldığım bir məktubu ictimailəşdirmək istəyirəm. Əslində, niyyətim yox idi. Sadəcə olaraq biz Madam Bəxtiyar Hacıyev haqqında danışırıqsa və xahiş edərdim ki, onun vəkili də əgər bunu eşidirsə, dostları eşidirsə, bunu çatdırmaq imkanı olanlar ona da çatdırsın. Mən həqiqətən qürur duydum. Harvard Universitetindən yazıblar ki, mayın sonuna qədər Bəxtiyar Hacıyevlə bağlı tədbir keçirməyə hazırlaşırlar. Bütün ili boyu bizdir izlədik. Bəxtiyar Hacıyev bizim məzunumuz, our graduate, bizim fəxr duyduğumuz bir məzunumuzdur. İkinci siyasi məhbus həyatı yaşayır Azərbaycanda. İnanırsın, danışdıqca qəhər də mənə boğur. Və biz ona öz hörmətimizi bildirmək üçün və tələbələr imtahanlara və istirahətə ayrılmazdan əvvəl bir tədbir də işıqlandırmaq keçirmək istəyirik. Osman Qızı kanalından da onu yayımlamaq xahiş edirik. Mən öz tərəfindən dərhal cavab verdim ki, mən nəinki yayımlamaq, özüm də gəlib orada iştirak edərdim. Çünki həqiqətən də qürur duyduğumuz bir fəaldır və şərlənib və bugün əslində o 300-dən çox siyasi məhbuslarımızdan biridir və onların simvollarından biridir. Mən bugünlər siyasi məhbus... Bizim hazırki yayıma şübhəsiz ki, Bəxtiyarın ailə üzvləri də, yəqin ki, anası Solida xanım, qardaşı Vüqar bəy baxırlar. Bazar günü telefon zəngi olmalıdır. Bəxtiyara bu xəbəri çatdırsınlar və hesab edirəm ki, məhz belə bir dəstək məzunu olduğu universitetin həm də da... Mikrofonu zəhmət olmasa yaxın tutardınız deyəsən, səs dəyir ona. Bəli. Eşidirsiniz də normal. Bəli, normal işdir. Bəli. Məncə, ailə üzvləri bazar günü bu xəbəri çatdıracaq. Bu, Bəxtiyar üçün də çox ciddi bir motivasiya və dəstəkdir. Məzun olduğu universitet və da deməyə ehtiyac yoxdur hansı səviyyəli bir universitet. Belə bir qərara gəlibsə, şübhəsiz ki, mən düşünürəm, Bəxtiyarın beynəlxalq miqyasda hüquqlarının müdafiəsi baxımından da çox ciddi alətdir. Yəni, və əlbəttə ki, sizin təşəkkürə mən də qatılıram. Rüfət bəy, siyasi məhbus sırasına bir fəal da qatılmış oldu bugünlər. Bu da Famil Xəlilovdur. Sosial şəbəkələr həqiqətən Famil Xəlilovu tanıyırlar. Ona çox böyük bir rəğbət vardır və əlil olmasına baxmayaraq biz onu həqiqətən də ən müxtəlif kanallarda, Osman Qızı kanalında da necə dəstək olduğunu görmüşük. Səhv etmirəmsə, hətta bir müddət mənim moderatorlarımdan da biri idi. Yəni, adam bacardığı dəstəyi verirdi və bugün o da həbsə atılıb. Nə məlumdur bu haqda? Sinemiz xanım, mən demək 5 gündür ki, mən demək olar ki, iş fəaliyyətim əsas etibarilə bağlıdır Famil Xəlilovun bu əslində faciəvi, dəhşətli bir deməli təqibinə.
Famil Xəlilov ötən il ailəsi ilə birlikdə İsveçdən Bakıya deportasiya olunub. İsveç hökuməti hesab edibdir ki, əlilliyi olan, yəni birinci qrup üzrə bir şəxsi siyasi cəhətdən təhlükə gözləmir. Humanitar oturum veriblər. 8 ildən sonra belə qərara gəliniblər ki, bəs ailəsi ilə bərabər qayıtmalıdır geri. Famil Xəlilov mənim də sosial şəbəkədə tanıdığım və dost olduğum yoldaşdır. Bu adam bəzən sərt ifadə yol verir. Hər halda nə olursa olsun siz müstəqil surətdə yemək yiyə bilməyən, su içə bilməyən, sanitar qovşağa gedə bilməyən, yəni əllər yoxdur da. Təsəvvür edirsiniz ki, mən həyat yoldaşı xanımla danışıram, yəni kiçik xanımla danışıram, adı belədir. Deyir ki, Rüfət bəy, əlləri iflicdir və biz tarazılığı təmin eləmək üçün arxadan familinin qollarını bağlayırıq ki, yıxılmasın. Siz təsəvvür edin. Yəqin o fotolara, görüntülərə baxmışsınız. Və belə bir adamın Sulutəpədə kirayənişin yaşadığı evə polislər hücum edir. Daha konkret söyləsək, Binəqədi rayon 40-cı polis bölməsinin əməliyyatçıları və həmin zaman Famil, belə bir daha da konkret deyim, həyat yoldaşı tərəfindən hamamda çimizdirilmiş. Yəni bu adam müstəqil surətdə yunca da bilmir. Uşaq, az yaşlı uşaq qapını açır və kamerayla çəkilişlə daxil olur içəri əməliyyat qrupu. Axtarışlar filan gedib qapın siyirməsindən güyən narkotik maddə tapırlar və belə bir şikəst əlilliyi olan şəxsi sürüyərək, Sevinç xanım, bunu bu gün həyat yoldaşı söylədi mənə daha detallı, sürüyərək aparırlar bölməyə. Bölmədə daha sonra eyni zamanda ailə üzvlərində, həyat yoldaşında, üç balasını da aparırlar. İki qızı var, bir kiçik oğlu var. Bugün o balaca, deməli, oğlanı da gördüm mən, onun da fiziki problemləri var, çox təəssüf ki. Siz baxın, məsələnin daha ağır tərəfi nədir? Həyat yoldaşı deyir ki, mənim 8 yaşında bir qızıma polis yaxınlaşdı, apardı onu atasının yanına ki, bəs güya bu 8 yaşında uşaq kompüterin deməli parolunu bilir. Famil atası xəbər göndəribdir ki, bəs kompüterin parolunu güya bu uşaq bilir. 8 yaşında uşaq başlayıb orada ağlamağa, qışqırmağa, 15 dəqiqədən sonra anasından ayrı saxlayıb qaytarıblar ki, tamam, nəhayət həll elədik. Bilirsiniz, hansı dövrdə yaşayırıq? Bu prosesi artıq hansısa sərt dövlət idarə etməsi, avtoritarizm olsun, tiraniya olsun, diktatura olsun, bu əlamətlərlə müqayisə edə bilmərik ki, siz şəxs adamı sürüyüb aparırsınız, ailə üzvlərində aparırsınız. Orada 8 yaşında uşaqdan siz psixi zorakçılıqdan istifadə edib parol istəyirsiniz. Və bundan sonra deməli ailə qayıdır 40-cı bölməyə və mən bu prosesə müdafiə xətti olaraq qatılırıq və detalları öyrənirəm və dostlarımızla çalışırıq ki, bunu maksimum ictimai gündəliyə gətirək, həyəcan siqnalı qaldıraq ki, belə bir müqayisəsi olan, bənzəri olan iş yoxdur. Bəli, Azərbaycanda repressiyalar, işgəncələr, pis rəftarlar, insan ləyaqətindən alçaldan tərzlər olub, amma şikəst iki qolu olmayan şəxsi, mən hətta hər halda bəlkə ehtiyac yoxdur. Bəzi deməli videolar var, məndə var. Famil orada hovuzda ilan kimi üzür Sevinç xanım. Əlləri arxadan, çünki işdən biri də iflisdir. Belə bir insanı siz gətirib həbs eləmirsiniz və yeri gəlmişkən. Mən Bəhruz Bayramovla danışıram, Familin deməli vəkili Bəhruz Bayramovla. Deyir ki, Rüfət, mən demək, 15 ildir təxminən vəkilli fəaliyyəti ilə məşğulam. Birinci dəfədir ki, belə bir dəhşətli, sarsıntılı prosesin işin içində oldum. Mən Kürdəxanada Famillə görüşəndə o hansı durumdaydı, tərin içində, nəfəsi kəsilirdi. Mən düşündüm ki, bu dəqiqə insan həyatdan məhrum olacaq, canını tapşıracaq. Belə dəhşətli bir vəziyyət. Və orada siz baxın da, iş görün hansı həddədir ki, PNTSR xidmətin bir sali Bakı İstintaq Təzəxanasının konvoy dəstəsi orada artıq məhkəmədə dilə gəlirlər ki, belə bir adamı siz necə saxlaya bilərsiniz? Bunu necə baxaq biz? Bu adam özünü idarə eləyə bilmir, yeriyə bilmir, su içə bilmir, danışa, daha doğrusu ayaq yolunu üzr istəyirəm, sanitar boşu gedə bilmir. Bunu necə idarə eləyə biz? Hə, Famil Xəlilovun hansısa bir çıxışı olubdu və o çıxış hakimiyyətin deməli yüksək rütbəli vəzifəli şəxsləri barəsində olubdu və bundan sonra ağına bozuna baxmadan bilmirdik bu kişi kəsdi, yeriyə bilir, özünü idarə edir, aparıb bunu bir sürməliyik və bir narkotika atmalıyıq, çıxartmalıyıq. Yekun etibarilə bugün
Apellyasiya instansiyasına şikayət verilmişdi ki, nəhayət adamı digər qətimkan tədbiri ilə deməli qarşılayıb buraxsınlar. Yəni ev dustaqlığı ola bilər, nə bilim, yəni zaminlik və s. Apellyasiya instansiyası məhkəməsi işi təmin etmədi və Bəhruz Bayramov vəkil yenidən demək ev dustaqlığa buraxılması ilə bağlı Binəqədi rayon məhkəməsinə müraciət edib. Sevinç xanım, bu gün deməli üç balası gəlib. Bilirsiniz, bunu mən artıq bir hüquqçu kimi, hüquq fəalı kimi yox, bir insan kimi sadəcə bu mənzərəyə baxıram, dəhşətə gəlirəm. Üç balası gəlib. Həyat yoldaşı, familinin anası, yəni belə çarəsiz bir vəziyyətdədirlər ki, bu adam bu dəqiqə özünü bu 5 gündür necə idarə eləyə bilir. Amma elə bir ki, daşa divara bu kitabları söylüyürük, elə bir ki, betona biz müraciət edirik. Bir həftədir ki, hansısa şəkildə hələ ki, bu adamın barəsində ev dustaqlığı seçilmir. Bunun, bilmirəm, adını nə qoyuruqsa qoyaq, amma burada hüquqdan, normadan daha çox məsələnin o qeyri-insanın tərəfi var. Mən ümid edirəm ki, yaxın günlərdə bildiyimə görə məsələyə artıq Ombudsman aparatı da, Milli Preventiv Qrupun əməkdaşları da qatılıbdır, onların da bununla bağlı müdaxilələri var. Yəni, bu dəhşəti, bu insanlıq dramını aradan qaldırmaq lazımdır. Bunu da kim eləməlidir? Yeri gəlmişim, onu deyim sizə. Polisin müstəntiqi, deməli, familin barəsində həbs qətimkan tədbirinin seçilməsi ilə bağlı vəsadət verən müstəntiq deyirmiş ki, əşi artisti eləyir, o belə hərəkətdə, onun qolunda problem filan yoxdur. Bugün həyat yoldaşı ilə mən danışıram məhkəmənin qarşısında, deyir Rüfət bəy, həmin bu müstəntiq mənə deyir ki, niyə getmədin sən müharibəyə, niyə sən gedib müharibədə ölmədin, sən həyat yoldaşının əvəzindən postlar paylaşırsan, sən həyat yoldaşının əvəzindən tənqidi, deməli, mətnlər paylaşırsan. Bu da deyibdi ki, sosial şəbəkələrə baxın, adam öz ayaq barmaqları ilə kompüterdə işləyir və postlar paylaşır. Yəni, bu məsələ çox faciəvidir və 5 gündür ki, deyim sizə ki, ancaq bu işlə məşğuluq və bu bir faciədir, həddindən artıq, ağır bir faciədir. Rüfət bəy, Səfərov müdafiə xəttindən bu müdafiəçisi təşəkkür edirəm sizə, Rüfət bəy. Sağ olun. Sağ olun. İndi isə sizə dediyim şəkilə göstərmək istəyirəm. Əslində, bunu günün fotosu da adlandırmaq olar. Beləliklə, doktor Qubad İbadoğlu və qardaşı ABŞ səfiri Mark Libby ilə görüşüblər və eyni zamanda səfir Libby də bu haqda Twitter hesabında və ABŞ-ın Azərbaycandakı səfirliyinin hesabında məlumat yayılıb ki, Səfirli bir doktor Qubad İbadoğlu və ev dustaqlığına buraxılandan sonra görüşüb, Birləşmiş Ştatlar cənab İbadoğlunun azadlığa buraxılmasını humanitar jest kimi alqışlayır və onun tezliklə tam azadlığa buraxılması üçün çağırışlar etməyi davam edəcək. Məndən bu qədər. Ayrılmazdan əvvəl lütfən bəyənin, paylaşın. Osman Qızı kanalı isə bir də sabah qayıdacaq. Salamat qalın.